reala baxırsınız. Müdafiə Nazirliyinin hərbi hospitallarında da ilk öncə tibbi heyət peyvənd olunur və qeyd edilir ki, xüsusi risk qrupuna daxil olunduğundan burada da hazırda olduğumuz məkanda da tibbi heyət peyvənd olunmaq üçün müxtəlif palatalar hazırlanıb, gördüyünüz kimi daxil olurlar içəri. Bundan öncəki mərhələdə təbii ki, sorğu-sual mərhələsidir. Hər kəsin səhhətinə uyğun olaraq suallar verilir və daha sonra onlar peyvənd olunması üçün bu otağa daxil olurlar. Bir daha qeyd edək ki, Müdafiə Nazirliyinin hərbi hospitallarında da artıq vaksinasiya prosesi başlayır və onu da xatırladaq ki, vaksinasiya mərhələsi könüllü şəkildə aparılır.